Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü hüquqşünas Rövşən Mərəndski. İşdə qısnama nədir və cəzası var? Bu qısnama dediyimiz əməlin fərqli motivləri ola bilər və ayrılıqda hər biri üçün başqa məsuliyyət nəzərdə tutulmuşdur. Məsələn, milliyyətinə, irqinə, dini və siyasi baxışlarına görə, cinsiyyətinə görə işçi qısnamaya məruz qala bilər. İnzibati Xətələr Məcəlləsinin 205-ci maddəsinə əsasən, seksual qısnamaya görə işə götürəndən və ya rəhbərindən şikayət etmiş işçiyə təzyiq göstərilməsinə və ya işçinin təqib olunmasına görə vəzifəli şəxslər 1500 manatdan 2500 manatədək məbləğdə cərimə edilir.